Məsələn, qadın gələndə ki, yoldaşımla problem yaşayıram, mən birinci soruşuram. Bəs evində atonla necə olmasan? Atovu qəbul etmirsən, etməmsən? Atonla küslüsən, küslü deyilsən? Deyəndə küslü başa düşürəm ki, yəni ki, atanı qəbul etmədən ayrı bir kişini, yəni ki, birinci etap evdə atadır, qardaşdır. Onları siz yaratdığı kimi qəbul etmədən deyirsiniz ki, mən ailə quracam, orada xoşbəxt olacaq. Qaçırlar da, qızlarımız onun üçün çox tez ailə qururlar, ailədən tək ki, anamdan gedim, atamdan gedim, bu evdən gedim, sizdən gedim. Orada batırlar. Niyə? Ona görə ki, evi çözməyəndə öz evi yarada bilməzsən. Evdə qınadıqca o qınadığın iki qat üstüvə gələcək. Və burada yağışdan yağmura düşürsünüz. Və mən yenə də deyirəm, qadın necə öz həyat yoldaşına qulluq eləyirsə, o kimi onun evində oğul evladı varsa, elə də gəlin gələcək qapıya. Çox pisizdir, Rədə xala. O bumerangdır.